Zəbur 136-cı məzmur. Rəbbə şükür eləyin, ona görə ki, yaxşıdır. Çünki məhəbbəti əbədidir. Allahların Allahına şükür eləyin, çünki məhəbbəti əbədidir. Hökmranların hökmranına şükür eləyin, çünki məhəbbəti əbədidir. Yalnız odur böyük xariqələr yaradan, çünki məhəbbəti əbədidir. Odur göyləri hikməti ilə quran, çünki məhəbbəti əbədidir. Odur yerin təməlini sular üstündə qoyan, çünki məhəbbəti əbədidir. Odur böyük işıqları yaradan, çünki məhəbbəti əbədidir. Gündüzü günəşin hökmü altına saldı, çünki məhəbbəti əbədidir. Gecə ayulduzların hökmü altında oldu, çünki məhəbbəti əbədidir. O, Misirlilərin ilk oğullarını qırdı, çünki məhəbbəti əbədidir. İsrail nəslini Misirlilərin arasından çıxartdı, çünki məhəbbəti əbədidir. İsrailliləri qüdrətli əli uzanan qolu ilə apardı, çünki məhəbbəti əbədidir. Qırmızı dənizi iki yerə yardı, çünki məhəbbəti əbədidir. İsrailliləri dənizin ortasından keçirtdi, çünki məhəbbəti əbədidir. Fironla ordusunu qırmızı dənizdə batırdı, çünki məhəbbəti əbədidir. O xalqını səhrada apardı, çünki məhəbbəti əbədidir. O böyük padşahları vurdu, çünki məhəbbəti əbədidir. O güclü padşahları qırdı, çünki məhəbbəti əbədidir. Emor padşahı Sixonu vurdu, çünki məhəbbəti əbədidir. Başan padşahı Oqu öldürdü, çünki məhəbbəti əbədidir. Onların torpaqlarını irs olaraq verdi, çünki məhəbbəti əbədidir. Bu yerləri qulu İsrail nəslinin mülkü elədi, çünki məhəbbəti əbədidir. O miskin halımızda bizi yaddan çıxarmadı, çünki məhəbbəti əbədidir. Bizi düşmən əlindən qurtardı, çünki məhəbbəti əbədidir. O bəşəriyyətə ruzi verir, çünki məhəbbəti əbədidir. Göylərin Allahına şükür eləyin, çünki məhəbbəti əbədidir.